Bağlıbəylin kənd orta məktəbinin bir qrup şagirdi Biləsuvara gedərək milli qəhrəman Mübariz İbrahimovun ailəsinə baş çəkiblər. Bərdənin digər təhsil müəssisələrində olduğu kimi şəhid Əsman İsmayılov adına Mirzəlibəyli kənd orta məktəbində də vətənpərvərlik təbliğatına aid müxtəlif stendlər yerləşdirilib. Burada məktəbin adını daşıyan Əsman İsmayılovun və kəndin digər şəhidlərinin eləcə də Azərbaycanın milli qəhrəmanlarının fotoları əks olunan xatirə güşələri var. Məktəbdə hərbi vətənpərvərlik tərbiyəsinin aparılması məqsədilə mütəmadi tədbirlər görülür. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun anadan olmasının 29 illiyinə həsr olunmuş tədbirdə məlumat verilib ki, Tərtər bölgəsində xidmət edən Gizir 19 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində təkbaşına iki ordu arasındakı minalanmış sahəni keçərək Ermənistan silahlı qüvvələrindən çox sayda əskər və zabitini ilk həmlədə məhv edib. Saatlarla düşmənlə təkbətək döyüşərək düşməni ağır itkilərə məruz qoyan Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olub. Daha sonra məktəblilərin hazırladıqları Şəhidlər Ölməz mövzusunda ədəbi bədii kompozisiya nümayiş etdirilib. Tədbir başa çatdıqdan sonra məktəbin bir qrup şagirdi və müəllimi qəhrəmanın böyüyüb başa çatdığı Biləsuvar rayonunun Əliyabad kəndinə gedib. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun xatirəsi anılıb, şəkili önünə gül dəstələri qoyulub. Şəhid Gizirin atası Ağa Kərim İbrahimov oğlu haqqında xatirələrini bölüşüb, şagirdləri maraqlandıran suallara cavab verib. Görüş zamanı Mübariz İbrahimovun misilsiz şücaətindən, vətən naminə fədakarlığından söhbət açılıb, onun keçdiyi döyüş yolunun hər bir Azərbaycan vətəndaşı üçün örnək olduğu vurğulanıb. Bildirilib ki, xalqımız qəhrəman oğullarının fədakarlığına güvənir və öz torpaqlarını işğaldan azad etmək iqtidarındadır. Biz daima qəhrəmanlarımız haqqında onlara söhbətlər edir, müəyyən müsabiqələr keçirir, stendlər düzəldirik. Qoy bu örnək şagirdlərimizdə daha geniş fikir, daha geniş xəyal yaratsın. Biz Biləsuvar rayonuna gedərək Mübariz İbrahimov haqqında daha çox şeylər öyrəndik. Mübariz İbrahimov, biz heç vaxt Mübariz İbrahimovu unutmayacaq. O, çox böyük bir qəhrəmandır. Mübariz İbrahimov bizə qəhrəmanlıq dərs keçdi və mən bu qəhrəmanlığı təkrarlamağa hazıram. O, öz vətənini uğrunda, öz xalqı uğrunda canından kəsdi. Biz fəxr edirik ki, belə bir cəsur qəhrəman igid şəhidimiz vardır. Hər zaman onu yad edəcək və yad edirik. Qeyd edək ki, Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə Gizir Mübariz Ağa Kərim oğlu İbrahimova Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə ölümündən bir neçə gün sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Aysə Rızaxanlı, Şöhrət Eyvazov, Vüsal Quliyev, Carçı, Bərdə, Biləsuvar.